Dəyərli dostlar, xoş gördük sizləri. Bu gün çox-çox təcili formada satışı zəruri olan daha bir üç otaqlı evi satışa çıxardıram. Yaşayışlı bir evdir, yaşamaq üçün zəruri olan bütün şəraitdə təmin olunub. Qeyd edirəm ki, qismən əşyalı formada da satılır. Əşyaların yarısından çoxu demək olar ki, satılanda qalır. Qarşıda gördüyümüz bax, bu qapı əsas giriş qapısıdır evə daxil olmaq üçün. Əsas qapıdan evə daxil olduğu dəhliz, bütün otaqlar dəhlizə açılır. Solda evi, mətbəx sahəsi nəzərdə tutulub. Bugünkü gündə çox ucuz bir qiymətlə də təklif olunur. Burada evin sanitar qovuşağıdır, ərazidə qaz, su, işıq, bütün kommunallar daimidir, mərkəzi kanalizasiya sisteminə qoşulub. Burada evin ilk yataq otağı, hazır kombi sistemi qurulub, müəyyən əşyalar da var ki, satılarkən qalacaq evdə. Xırdalan şəhərində Xəzinə Palası çox yaxın bir məsafədə yerləşir, burada evin sonuncu otağı. Xəzinə Palası yaxın bir məsafə. Şəhərə 20 yanvar Əcəmi metrosuna işləyən avtobus dayanacağına haradasa 50-60 metr məsafədə yerləşir. Normal ölçüsə həyəti var, kürsülüdür, qoşaqdaşdır, tam bizim axtardığımız. Bu günə qiymət təyin olunub 53 min manat. Bəli, 53 min manat bu ev üçün bu günə qiymət təyin olunub. Xırdalan şəhəri Xəzinə Palasa yaxın, qiymət 53 min manat. Qismən əşyalı formada da satılır dəyərli dostlar. Sağ olun, salamat qalın.